Tələbə Gücü Mərkəzi Təşkilatı tələbələrin problemlərinə diqqət çəkmək üçün Təhsil Nazirliyi qarşısında etiraz aksiyası keçirib. Onlar üzərində çayxana deyilsiz fəaliyyət göstərin yazısı olan plakat qaldırıblar. Etirazçılar polis nəfərinin müşayiəti ilə qəbul aparılıb. Təfərrüatlar video reportajda. Bugün Tələbə Gücü Mərkəzi olaraq Təhsil Nazirliyinin qarşısında keçirəcək aksiya keçiririk. Aksiyamızın məqsədi son zamanlar baş verən proseslərlə bağlı və təhsildəki fundamental problemlərlə bağlıdır. Biz düşünürük ki, Təhsil Nazirliyinin fəaliyyətsizliyi özündən bu tip problemlər həll olunmur. Buna görə də Tələbə Gücü Mərkəzi olaraq problemlərin həll olunmasını tələb edir. Təhsil Nazirliyinə etiraz edir. Üniversitelerin disponiyası, işte gel, üniversitelerin disponiyası, talebelere karşı yanaşmaları, üstte gel, bunlara mehal, bizim müracaatlarımıza mehal koyulmaması. Biz bundan bir neçen ay evvel, her zaman talebe gücü mühendisliği Çox təəssüf ki, Azərbaycanda dövlətin və təhsil nazirliyinin həll etməkdə maraqlı olmadığı problemlər var. Hazırda Azərbaycandakı universitetlərdə və təhsil sistemində despotiya hökm sürür. Hökm sürən bu despotiya və problemlər bizi tələbə gücü mərkəzi olaraq narahat edir. Keçin, sizi qəbul edəcəklər. Zəhmət olmasa icazə verin. Buyurun, buyurun. Zəhmət olmasa icazə verin. İcazə verin, keçin. Buyurun, səndir. Təhsil nazirliyi və dövlətdən tələb edirik. Dövlət universitetlərində 30 təhsil təmin olunsun. Eyni zamanda təhsilin keyfiyyəti artırılsın. Tələbələrin üzləşdiyi ədəbiyyat və digər problemlər həll edilsin. Tələbələrin iqtisadi problemləri nəzərə alınaraq yaşam təqaüdü və ictimai nəqliyyatda güzəşlər tətbiq edilsin. Eyni zamanda yataqxana problemləri həll edilsin. Universitetlərdə bullying və diskriminasiya halları şəffaf şəkildə araşdırılsın. Tələbələrin siyasi baxışına, fərqli mövqeyinə, dininə, cinsinə və orientasiyasına görə məruz qaldığı təzyiqlər və ayrı seçiciliyə son verilsin. Konstitusiyada qeyd olunan bərabərlik prinsipi nəzərə alınsın və xalqların orta məktəbdə tədris edilən fənlərdən birinin öz ana dilində təhsil olmasına şərait yaradılır. Universitet rəhbərliyi xüsusən də rektor seçki ilə müəyyən olunur. Rüşvətin və despotiyanın hökm sürdüyü universitetlərlə bağlı ciddi addımlar atılsın və universitetlərin rəhbərlikləri məsuliyyətə cəlb olunur. Bu aksiyanı keçirməkdə məqsədimiz, biz bundan əvvəl dəfələrlə Təhsil Nazirliyinə və universitetlərə müraciət etdik. Lənkəran Dövlət Universiteti, Sumqayıt Dövlət Universiteti, UNEK, Pedagoji Universitetində despotik hallar, despotik problemlər var. Despotik qaydalar tətbiq edilir tələbələr. Və bununla bağlı Təhsil Nazirliyi heç bir adım atmır. Biz düşünürük ki, Təhsil Nazirliyinin bu fəaliyyətsizliyinin nəticəsində illərlə təhsildəki problemlər arxa planda qalır və islahatlar manipulyativ xarakter edir. Biz Təhsil Nazirliyinin islahat adı altında qəbul etdiyi qərarları qəbul etdik və bunların manipulyativ xarakter olduğunu düşünürük. Təkcə 2016-cı ildən 2021-ci ilə kimi statistikə əsasən 5000-ə yaxın tələbə ödəniş probleminə görə universitetdən xaric edilir və bununla bağlı heç bir addım atılmayıb. Halbuki 2016-cı ildən 2021-ci ilə kimi mənasız tikintilərə və Formula 1 yarışlarına pullar ayrılıb. Bununla bağlı dövlət təhsilə pul ayrılmır. Biz düşünürük ki, dövlətin etinasız yanaşması və bu tip problemlərin etinasızlığı nə işıqlı gələcək vədidir, nə də ki, təhsildəki problemlərin həllinə çalışır. Ümumiyyətlə, universitetlərdə diskriminasiya halları da və təhqir halları da mövcuddur. Pedagoji Universitetində Tələbə Gücü Mərkəzinin idarə heyəti Şəms Əbdürrəhimli müəllimi tərəfindən təhqir olunur. Biz cəbhələrlə bu məsələni ictimailəşdirməyinə baxmayaraq, universitet rəhbərliyi və təhsil nazirliyi tərəfindən heç bir addım atılmadı. Lənkəran Dövlət Universitetində hətta axırıncı hadisə belə göstərildi ki, məsələ ictimailəşməsə yenə də addımlar atılmır. Lənkəran Dövlət Universitetində, Sumqayıt Dövlət Universitetində, digər rüşvət halları baş verən universitetdə zəhmət olmasa, rüşvət halları və desin, bəli. Zəhmət olmasa kişi qəbul edəcək. Kim qəbul edəcək tələbələr? Qəbul edəcək, bunu alın. Keçin. Zəhmət olmasa keçin. Ax səhmət olmuşsa olur. Valla. Keçin.
səhmə komissiyonu aşağı düşün. Yolu kəsin. Niyə sözü təqdim etmişsiniz? Onu kim qəbul edəcək? Tələbələri kim qəbul edəcək? Kim ödəmlər? Kim ödəmlər? Kim ödəmlər? Keçin.